Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Salam aziz izleyiciler, salam aziz dostlar. Bugünkü programın aziz qonağı yenə bizim əzizimiz Hüsi qardaşımız Əhməd Şamidir. Əhməd Şami Əl-Məsirə kanalının müxbiridir. Həmən o Əl-Məsirə kanalı ki biz Yemen haberlerini hamısı onlardan öğrenirik, onlardan eşitirik. Ve elbette ki bugünkü Yemenli kardeşimiz, azizimiz Ahmet Şami'nin sözlerini, bizim için danıştıklarını, bizim için dostumuz, azizimiz, ustadımız Habib Babayı tercüme edecek. Allah Muhammed Yali, buyurun Ahmet kardeşe bizden bizim salamımızı söyleyin. Və başlayaq suallarımıza. Tərcümə edin sonra. Ayşam izinə xoş amad qoyub eşəmə salam ərzə edəb. İftixar da dedi. Bari digər də televizyon talişiya təbəristiyaniya sabıq huzur və həmrə samdid. Az şəmə təşəkkür mikunəm. Əgər müqaddəmə idarid, bəfərməyid ki, şuru konin bərim əsələ. عرض سلام و ادب خدمت شما و خدمت تماشاگران گرامی من باعث افتخار منه که در خدمت مردم آذربایجان و در خدمت شما باشم. در منم birinci çox sevinirəm ki bu da mənə nəsib oldu. Mərdum Azərbaycan və Təbərəstan Talış o tər məntəqənin adamları ilə ikinci dəfə müsahibələrində olmağa mənim üçün çox iftixar və qürurdur. Çox sağ olun. Demek elbette biz gündelik haberlerde görürük ki Yemen zengaverleri, Yemen harekatı, Yemenliler denizde kırmızı denizlere husus günde Amerika'nın, İngiltere'nin bir gemisini yani İsrail'e silah taşıyan bir gemisini vurup sıradan çıkarırlar. İndiki halda biz kardeşimiz Ahmet'ten isterdik ki öğrenek hal hazırda Kırmızı Denizi'nde durum necədir? Ve inşallah başka suallarımız da olacak. Buyurun. Yema, az şuru cengi gazze şahidi her ruz dergiri ve cengi Yemen deryayı sorh. Şahid hastim ki her ruz keştiyayı ki bir taraf semti rejimi sayhunisti miren تقریبا عملا مانع این هستن و خیلی هر روز تقریبا کشتی های آمریکا انگلیسی رو میزنن و خیلی هاشون هم منهدم کردن. الان در حال حاضر شرایط در منطقه در دریای سرخ یمن چطور است و چگونه است؟ بسم الله الرحمن الرحیم. اللهم صل علی محمد و آل محمد. در ابتدا میخواستم توضیح بدم که این عملیاتی که ارتش یمن و مردم یمن در انجام میده جدا از اتفاقاتی که در غزه میفته نیست. دیرلر که birinci bizim bu savaşımız ki Yemen savaşı başlayıp günler Kırmızı Deniz'den bu Gazze'den bir ayrı savaş dövür. بله. از ابتدای عملیات تا الان 11 عملیاتی داشتیم که این عملیات مربوط بود به با کشتی های اسرائیلی یا کشتی های مربوط به اسرائیل هست. این دیگه که من 11 دنمیز عملیات قرمزی دنیز دلمشید 11 عملیاتین که او جمعیلر که اسرائیلی نیمان نستیدی گستنه یا اسرائیلی جمعیلری دلر. این عملیات خیلی مؤثر بود و دشمن اسرائیلی از یعنی میعوز شد که کشتی های اسرائیلی از دریای سرخ عبور کنه و با بنا دا گستره که و بیز در یادمیز اصلا درموشوخ و با دشمنی چخ مایوس الاده که بیزداره گردره که یمنیلر با قرمزی دنزین اصنده دیدیلرین اصنده دروخ و تا آخره کمینده درمالیق با دشمنی چخ مایوس الیخ و منو دا بیز گزمیزنن شاهده گرره. از لحاظ اقتصادی و تجاری هم میتونیم این تأثیر رو در نظر بگیریم که
حرکت تجاری تا بندر عمرشراش یا ایلات متوقف شد یا به قول اونها خیلی ضعیف شد؟ Deyir, o gündən də ki, görürük, neçə bunların ekonomilərində çox ağır bir zərbə alınıb və onların bir dənə işgal olunmuş İlat adında bir limanları var, bəndər deyirlər və ora təqribən demək olar gəlib gedib durmuş halətdədir və bunlara ekonomidən də bir böyük zərbədir. Həmçinin bəd az həmlə bər Yəmən az tərəf Amerika və İngiliz ارتش یمن وارد عملیات جدیدی شد که به سمت کشتی‌های جنگی و تجاری آمریکا و انگلیس است. او جمعن که بیز بو جمعلرین قباغن آلردیق و بیر آمریکا ایلان دا انگلیس گلدیلر یمن نن ساواش آشماسی بوندان سورا بیز یمن آمریکا ایلان انگلیسین جمعلری دا بیزیم اچین اسرائیل جمعلری کیمیندی و بیز اونلاردا هدف آلیریق و هدف آلازیق. و البته همه میدونن چجوری امریکا با کمک مالی و تسلیحات به اسرائیل در این جنایت ها شریک هست و حتی انگلیس در این جنایت ها شریک محسوب میشه. دیگه بونه دنیا دا بیلیر که دنیا ملت داره دا بیلیر که امریکا کمهلی مالی کمهلی گسترمینن اسرائیل və bu cinayətdə İngilis ilə bərabər bu cinayətə şərik ortaqdırlar. Və dər xəbərhəyə ki, şinidim az tərəfə də Guardian də ki, rüznamiyə məruf İngilis ki, alən hətta iqtisad İngilis dərə zərər məkəni در این عملیات چون انگلیس وارد جنگ با یمن شد و به همین خاطر یمن تونست از خودش دفاع کنه و چند تا کشتی تابع انگلیس بزند. دیر گاردین مصاحبهسینه من اشاره الیرک که دیرم که او جمعن که قزل دنیزده بو ساواش باشلیب و بز انگلیسین جمعسین ده که ورده و بیرینده محو ایتدیک و هر گون دمیولار ورورق İçəridən xəbərimiz vardı ki, İngilisin ekonomisi çox pis durumdadır və bunu Guardian öz qazetlərdə buna işarə edirlər və İngilis də özünə bir ayrıncı cəbhə açdı bizim tərəfimizdən və Qızıl Dənizdən də özünə bir dənə düşmən qazandı və biz də bu zamanlar ki, İngilis ilə ki, Qəzzə savaşı davam edir və İngilis bizi bombaladı, biz də İngilisin əleyhinə Qırmızı Dənizdə savaşımıza davam edəcək. Əlbəttə. البته همین کشتی هایی که مربوط به اسرائیل نیست از طریق دریای سرخ عبور میکنه به راحتی و به بدون خطر و حتی یه آماری هست که دلالت میکنه که کشتی هایی که غیر مربوط به اسرائیل و به اسرائیل ربطی ندارد براحتی میتونه عبور کند و بیشتر از 4000 کشتی از دریای سرخ در این دو ماه عبور کرده. این دیگه چون دیگه که بجز انگلیس جدن انگلیسین امریکانین جمعلر که و اسرائیلین لیمانین جدن جمعلردن زورا دنیا تجارتنین بو ایک ایدا 4000 دنه جمعی dünya cəmləri ticarətinə davam edir və bizim onlarla heç buna bir müdaxilə və savaşımız yoxdur. 4000 cəmi, yəni amma sayılar bunların əlində tamamən var. 4000 cəminin gəlgədi var və Amerika ilə İngilisin və işgalcər səhinistlərin limanlarına gedən cəmlərin maniyi. Ora indiyə qədər qoymayıblar, onun üstə mücadilə edirlər. Amerika səyi məkunət ki, خودشو اظهار میکند که ایشون داره از دریای سرخ دفاع میکنه و حامی طریقهای و راههای تجاری جهانی هست، اما برعکس این تصور وجود دارد که امریکا باعث مشکل در راههای تجاری جهانی ایجاد کرده و
الان هم میتونیم ببینیم که بعد از دخالت امریکا در یمن و حمله بر علیه یمن، بیشتر شرکت های جهانی از طریق های دیگه داره عبور میکنه. Deyir ki, Amerika iddia edir ki, mən Qızıldənizdə dünya gəmilərinin gəlib getməyinə mühafizət edirəm. Və bu özü bir dənə böyük müşküldür və Amerikanın iddiası ilə, dediyi ilə əməlləri bir döyür. Və bunu da ki, dünya ticarətinin yollarına gələn gəmilər oradan rahatlıqla gəlir. Orada bir dənə müşkül var, o da Amerikalıların və İngilizlərin özləridirlər. Və onu da ki, özləri orada olmaq huzurlanır ki, biz ayrı gəmiləri burada mühafizə edirik, özü bir ağ yalandır və özləri orada gəliblər, fəqət İsrailləri himayət eləsinlər və bizlə də orada mücadələmiz Amerika, İsrail, İngilizlərdir. Dər ibtidai incəng, Amerika məqəft ma hamiyə kiştihayə İsraili həstəyim və nəbayəd yəməni ha dəxalat kunan və سعی کرده که یه ائتلافی تشکیل بده، اما نتونسته این تشکیلات و این ائتلاف رو به راحتی و این تشکیلات رو عملیاتی کنه. Savaşın başlayandan sonra Amerikalılar iddia ediblər ki, biz bir dənə ittifak təşkil verəcəyik. Bir neçə ölkələr ilə Qızıldənizin əmniyyətini qoruyacaq, dünya ticarətinin gəlgədidir. Bu bir dənə ağ yalandır. Fəqət onlar istəyirlər İsrailə gedən gəmilərin əmniyyətini qorusunlar və o ihtilafları da bunların neçə ölkələrlə o da bugünə qədər baş tutmuşdur. Əlbəttə, mərdum Yəmən və ərtişi Yəmən həmişə dər bəyanhayı xud mi qoft və təsrih mi kərd ki, həmi kiştiha bicüzə کشتی های اسرائیلی و کشتی های مربوط به اسرائیل یا اینکه ربط داره به اسرائیل یا معامله میکنه با اسرائیلی ها نباید از دریای سرخ عبور کنه تا اینکه جنگ غزه متوقف بشه و حصار بر علیه غزه رفع کنند. Biz bunu savaşın birinci gününden demişik ve indiye kadar da deyirik. Eğer Gazze'de savaş devam edene kadar Yemen ordusu, Yemen erteşi ve biz milleti Yemen, Filistin Gazze'nin yanındayız ve mana olacağız ki, İsrail'e silah sursat taşıyan gemiler onların oraya gitmeyene icazı vermeyeceğiz ve biz de ahdi ki, peyman ki bağlamışız ve onun üstünde var. Elbette ma şahide bişreft ameliyatı erteşi Yemen hastin. Az ibtida yumuşak şiddik mi kaldı? و بعدش هم شلیک موشک ها هم فرستادن پهپادها به سمت کشتی ها و تا اینکه رسیدن به حمله به کشتی های جنگی امریکایی که امریکا خودش ادعا میکنه که این جنگ این کشتی های جنگی بی‌نظیر است. Savaş başlayanda deyir, bizim hədəfimiz İsrailə gedən gəmiləri vırmağıdır və ticari gəmilərin mane olurdu. Onları da sözümüzə baxmayanın vırırdı. Bəli, Amerika, İngilisin ki, gəldilər burada bir savaş çıxartmaq üçün Yəmənin ordusuna həmlə elədilər. Ondan sonra bizim hədəfimizdə Amerika gəmiləri, Amerikanın savaş gəmiləri hədəfimizdədir. Biz İHA-larla vırırdıq, yaxın raketlərlə vırırdıq. Və indi də biz böyük raketlərlə vururuq və indi də Amerikanın, İngilisin, həm ticari gəmilərin, həm savaş gəmilərin biz hədəf alırıq. Puştəyin əməliyyat yi hərəkət mərdumi həst ki, ma şahidə rah pimayayə həftəyi hər həftə dər ruz-i cümhə həmi şəhərhayi Yəmən خروج میکنه و راهپیمایی میکنند و ما شاهد میلیونی های که در شهرهای مختلف یمن میرن و بیرون میرن و تظاهر میکنن و دیمان در خاصندا میلیونلار انسانلار دیانب و هر هفته یمن ملتی اعتراض ایلیلر اعتراض خیابانلارا چخیلر هر هفته جمعنین جنونده
və bizim ordumuzdan, ordunun arxasında millət dayanıb və ordudan istəkləri budur ki, mane olacaqsınız ki, işgalcərlərlə, seyhunistlərlə ticarət edənlərə və millət, ordu özünə bunu bir görə bilir. دیروز در سخنرانی سید عبدالملک بدرالدین خوسی یه آماری ایشون فرمودند در مورد این راهپیمایی ها و حرکت مردمی و بالغ 43,000 اینها مجموعه و عدد راهپیمایی هایی که و تظاهراتی که کنار فلسطین و غزه استادند. دیر savaşın başlayan gününden beri Seyyid Abdülmelik Al-Husi de dünen amar verdiler ki Gazze'nin savaşan gününden bugüne kadar 43.000 tane 44 minə yaxın dünyada aksiya olubdur İsrailin əleyhinə. Və millətlər də hal edəmini davam edir və biz də Yəmən olaraq bizim onlardan da bir ağır məsuliyyətimiz var, boynumuzda görəvimiz var, millətimiz, ordumuz bu işə davam edir. Əlbəttə, en ədəd 43,000 mərbut bə təcəmmuat və təzahürat-ı küçük dər ده‌ها و مناطق جماعت اعتراضات راهپیمایی بله اما تظاهرات بزرگ مثل اونهایی که در این می‌بینیم در صنعا و شهرهای مختلف بالغ 1351 تظاهره هست و بزیم یمنده 1300 یخن بیوک یورویشلر میلیونی یورویشلر ملت ordumuzdan istəyir və millət orduya qatılmaq istəyir. 1300 yəni kimin böyük yürüyüşlərlə də ordumuzun arxasındadılar. Bu da Yəməndə özü bir böyük bir ordumuza ruh verir və biz də bu milləti Yəmənin ayıqlığına, sayıqlığından da qürur duyuruq. Əlbəttə, in təhərrükə mərdumi və in təzahürat və in rahpimayı ha az əməliyyat ərtiş Yəmən piştibani məkunə. Və bu da bahis olur ki, biz Yəmən ordusu, Yəmənin ordusundan arxadan çox piştibani edirlər, çox köməkliləri geçir, çox dəstəkləri geçir və bu da bizim ordu üçün, bizim savaş ordumuz üçün, millət olaraq bizim üçün çox bir önəmli bir faydası var. Və in hərəkət mərdumi az yəni təkmil məkunə bə عملیات که ارتش انجام میده و همدیگر رو تکمیل میکنه ملتین دشیه چخماقی ایلا اردونون سواشا قاتلمانی تکمیل الیر بیز بو جهاد یولوندا بو مبارزه یولوندا ملتین دشیه چخماقی ایلا اردونون سواشماقی بیربیرینی تکمیل الیر و بیز görevimize vazifemize düşeni yapar و بنابر این تظاهرات بنابر رأی مردم که در این تظاهرات میاد ارتش یمن وارد عملیات شد. بنا göre de ki deyir biz başladık deyir bu milletin isteğine göre ve milletin büyük bizden isteğiydi budur ki ve biz de onun için de bu ameliyatlara başladık. گفت که این تظاهرات و این حرکت مردمی و حتی این عملیات در جهان اسلامی و حتی همه جهان بی‌نظیر است و به جهان اسلام عالمینده یمنین بو ملتینین اردوسونون بلا ایاق üstə durmağı و بلا غزنین yanında durmağı حقیقتاً بی تاریخی اثردی بله یمن bizim fəxrimizdir. Yemen İslam'ın fəxridir. Yemen bəşəriyyətin fəxridir. Yemen iftixarı mas. Yemen iftixarı cəhan-ı İslamı. Yemen iftixarı millət-i müsəlmanan-ı cəhan əzd. Ələl xüsusilə Yemen əhl-i beyt aşıqları olan talışlarla bir qandadlar, bir damarda olduqları üçün bizim üçün biraz da fəxridir. İstərdim ki,
Alal khusus in talish alal khusus Yemeni ya taraftaran Ehl-i Beyt ve ma Azeriya talishiya ba tamam vücud ba ishun iftihar mikonim ve samimi kalb dostashun darim ve berashun durud miferestim. Demek ben kardeşten sual eləmək istedim. O sualın bir kismine cevap verdi. İsterdim ki konkret desin. Yemen Amerika karşısında konkret hansı şartları koyuyor? Ve Amerika bu şartları əməl eləmək əzmindədir yoksa yok? Miqe, der sual evvel ihtimalen yetişe fəramuş gərdiydi. الان یمن چه شرایطی در مقابل آمریکا گذاشته است که اگر آمریکا اون شرایط یمنی ها را بپذیرد درخواست یمنی ها از آمریکایی ها چیست؟ من در کلام من اشاره کردم به این موضوع. درخواست یمن این که جنگ بر علیه غزه متوقف بشه و محاصره رو رفت. Deyir ki, mən bunu birinci başlayanda dedim ki, bizim Amerika dediğimiz odur ki, Qəzzədə savaş durmağa qədərdir. Qəzzə savaş davam etməyənə qədər bizim Amerika ayrı ölkələrlə danışmaq, bu konuda danışmaq haqqımız yoxdur və biz savaşımıza davam edəcəyik. O zaman açım ki, Qəzzədə savaş durur. Bəli. Ha, demək, şərt budur. Mən de istərdim ki, öyrənəm konkret şərtlər. Yəni, konkret şərtlər elə bilirəm ki, sonradan müharibə qalandan sonra hər halda bu şərtlərə Amerika məcbur olub əməl edəcək. İstərdim ki, qardaşımdan soruşum. Əgər Amerika, İngiltərə, İsrail Yəmənin şərtlərinə əməl eləməyi söz versə, söz versə ki, biz sizin şərtlərinizə əməl edirik, və Yemen də qırmızı dənizi onların üzünü açır. Logistikanı. Onlar da başlayırlar daşımağa. Ola bilməz ki, onlar Yemeni aldatsınlar ki, bəs başlasınlar yenə silah daşımağa İsrailə. Ya bu necə kontrolda saxlanılır? Yəni, onlar eləyə bilərlər ki, yəni, bicli yalan Amerikanın qanında var. Aldatsın Yemeni. میگه اگر آمریکا، انگلیس و اسرائیل شروط یمن را قبول کنند و امنیت به دریای سرخ برگردد و آتش بسی در غزه به اصطلاح فراهم شود، در حین آتش بس احتمال داره که امریکایی ها، انگلیسی ها بیان یمن را گول بزنند و دوباره کشتی های تجاری به بندر ایلات یا حالا بندر رژیم اشغالگر صهیونیستی برود. آیا در این مورد میشه بررسی کرد نیت آمریکایی‌ها چرا درست هست اینا فتنه‌ای در کار ندارن؟ نظر یمنی‌ها در این مورد چیست؟ ببینید، ما یمنی‌ها و ارتش یمن شرطی که گذاشتن برای متوقف این عملیات اینه که اونها باید جنگ بر علیه غزه متوقف کنند و محاصره رو رفع کنند. اگه این شرط رو پذیرفتند و اجرا کردند، نه اینکه فقط گفتند و فقط این، یعنی فقط اینا رو در اعلام تصریح کردند، اگه این عملیاتی شد حتما ارتش یمن این عملیات رو متوقف میکند و بفهمید دیگه که بیزیم شرطlarımızdan biri budur ki cəng, savaş Qəzzədə dayanmaq, tamamən dayanmalıdır. Və bunu biz baxıb görəcək ki, bu həqiqətən savaş dayanıb və onu icra edirlər əməldə, nə sözdə. Biz də onların şəraitin halın görüb onun üstündən təsmin tutacağıq ki, bunlar dedikləri ilə, sözləri ilə əməlləri birdir ya yoxdur. Bizim o konuda çox ayıq sayıbdır. Hala, onha fəqət گفتند و اجرا نکردند، حتما عملیات یمن ادامه پیدا می‌کند. و دیگر یا اولار دیدیلر، بلا بی سوز وردیلر و سوز درند درمادیلر، بیزیم ده عملیاتمون، سواشمون دوام می‌دهد.
اما اگه اونها متوقف کردند این جنگ رو و محاصره رو رفع کردند، ارتش یمن طبق این شرط حتما متوقف میکنه عملیاتش رو. و اگه امریکا به سمت دیگری رفته، یعنی اگه حمله بر علیه یمن کرده یا اینکه یه فتنه ایجاد کرده یا مثلا محاصره اقتصادی علیه یمن اجرا کرده، حتما ارتش یمن یه راهی پیدا می کند، یا اینکه عملیاتشو ادامه می دهد، یا اینکه به روش دیگری وارد این جنگ می شه. Değer eğer Amerikalılar dedikleri sözlerin icra etmeseler ve dursalar, Gazze'nin savaşını dayandırsalar ve dursunlar, eğer onlara bir saksiye koysunlar, yollar açılmasa, kapılar bağlı kalsa ve hatta durup bizim de üstümüze saksiye koysalar, Yemen'in ordusunda bu güç var, milletinde bu güç var, onların saksiyasını ayrı cür yollarla temin eleme ve bakacak biz deyir, gelecek bakacak, bunların demekleriyle, sözleriyle, bizim olan sözlerine ihtimadımız hiç ve yokumuzdur. Bizim hedefimiz odur ki, biz emelde beyat edelim, danışarız, biz sözüyle, laftan bir şeyleri kabul edemeyiz. Biz emelde her ne görsek, onun üstünden teslim tazıyız. Çok güzel, Ahmet kardeşimiz Yemen'in simvolu olan xəncərlə çıxıb bugün efirə. Çoxları bilmir. Bige Ay Şami ba sembele Yemen, hemen çağuye Yemeni, şemkire Yemeni emrizler münazire müsahibe hazır hastan. O günü arzuluyorum ki ben gelim Yemen'e, şahsen kardeşimin aleyhine bana o xəncərdən bir bəxşiş eləsinler. Bige in arzuya qalbi Yemen'e, Xuda umri be mən bedə saadəti beşe, mən varid Yemen beşevam. و چاقوی شمشیر یمنی یا از دست شما هدیه بگیرم. انشاءالله ما هم امیدواریم که محاصره رفع کنن و انشاءالله شما رو ببینیم در یمن و انشاءالله مهمان ما باشید. دیگه من ده امید ادرم انشاءالله تزیدم بو سواش گتارسن و سوی رسمیتن دعوت ایرم و سوی یمن ده جرمه چوخ شادم سوینره. دیمه یمنی امریکا انگلتره بمباردمان ایدیر. Qeyrətli Yemen xalqı 8 il bombardman edilib həmən o xain Saudilərin əli ilə, Amerikanın göstərişi ilə. Əlbəttə ki, biz bilirik ki, Yemenlilər çox əzablar çəkiblər, çox əziyyətlər görüblər. İndiki halda bunların Amerikanın müəyyən bombardman elədiyi yerlər də vəziyyət necədir? Yəni bu Yemen xalqının iradəsini qırıbmı? Yəni orada çoxlu tələfatlar baş veribmi? Bu da bizim üçün maraqlıdır, istərdik ki, öyrənək. Miqir, əvvələn durud mi Filistin? Şərəfə qeyrət-i mərdumu qeyrətməndə Yemen. 8 sal bombaran Saudi zalimani bər əleyhi mərdumu məzlumu Yemen ki, emruz tənha keşvəri İslamist ki, bər əleyhi rejimi səyhunisti mi cəngəd. امروز بمباران آمریکایی انگلیسی بر علیه یمنی هاست. آیا این در روحیه مردم یمن مشکل ایجاد کرده است، تضعیف کرده است روحیه مردم یمن رو، یا مردم شجاع یمن همچنان به ادامه جنگ خودشون عهدی که بستن هستند؟ برخلاف توقع آمریکا و انگلیس، اونها با اینکه اومدن و بمباران کردند، اونها فکر میکردند و تصور میکردند که روحیه یمنی ها رو تضعیف میکنند. اما ما شاهد این هستیم و بودیم که مردم یمن بیشتر به این عملیات تأکید کردند و ما میبینیم در هر هفته مشارکت واسعی و وسیعی و گسترده در این راهپیمایی ها. ما شاهدیم که این میلیونی های نفر که در خیابون میرند و از این عملیات افتخار میکنند و تأکید میکنند بر ادامه این عملیات، این اتفاق که افتاد که امریکا برخلاف توقع و تصور خودش چیزهای اتفاقی افتاد که در یمن با اینکه اونها بمباران کردن، اما
خلاف تصور آنها چیزی که شده روحی یمن بالا رفته. Deyir o ki, Amerikalılar təsəvvür edirdilər ki, bizi 8 il bombaladılar və biz bilirdik ki, Amerika onda müşarikət edirdi və bu Qəzzənin savaşından bir gün mərdum Yəməndir ki, bizlərin əzrimizi də çox belə, bizləri də çox yüksək səviyyədə dəstəkləyirlər və bizdən istədiyi mərdum milləti Yəməndir ki, bizdən istəyir ki, məvada savaşdan geri durasınız. Və millətin ruhiyyəsi çox yüksək ruhiyyədir. Və hər həftə, hər gün burada aksiyalar, yürüyüşlər vardılar ki, və biz millət deyir, indi millət ayaq üstədir, millət deyir, Amerikanın təsəvvürünə görə ki, bəlkə millətin biraz belə ruhiyyəsini öldürək, bəlkə milləti biraz içəridən naumid eləyə, deyir, bugün tamamən əksinədir, millətin, Yəmənin milləti ayaq üstədir və ordusunun dalındadır və hər gün deyir, sayı da bunların çoxalır. Tamamen deyir Amerikalıların tuttuğu təsvir çəkirdilər, iştibahıdı və bugün də dünya bunda bizim ələni gözümüzün qabağında görür ki, millət Yəmən milləti əyaq üstündədir. Halabi bərin, biştər az 165,000 dəvri rəzmi dər Yəmən inəqat şüdə və ittifak oftadı ki, onu رفتن یعنی مردم یمن رفتن سراغ دوره های رزمی و نظامی و تأکید کردن اونها همه میرن سراغ فلسطین و قدس و در این جنگ مقدس و جهاد مقدس شرکت بکنند. دیر که یمنی سواشی باشلیان نگده بیونه گدر 600 بین نفر 165 ایتم آلمش انسانلار ایتمینی کتارمش və çoxlu da bu saya da hər gün gəlir. Bu olubdur, bir dənə Yəmən millətinə bir dənə sembol olub ki, tamamı milləti Yəmən əskəri eğitimi gəlib qutarmaq özlərinə bir görə bilirlər və bu müqəddəs cihadı Qəzzənin üstünə gedib savaşmaqlarına özlərinə bir boş bilirlər. İn dövrəhə mərdumi bud, amma dövrəhə təxəssüsi və nizami biştər az 600,000 nəfər dər این دورها شرکت کردند و الان متخصص شدند و اومدی جنگ با اسرائیل و امریکا هستند. بو چی dediklerim hamısı milletin dövrə gördüyüdür. Vəli bizim 600 min nəfər mütəxəssis eğitim almışlarımız deyir bu günləri dənizdən, havadan təxəssüslərini qutarıb bu günləri savaşa qatılmağı və bu gün əməliyyatın içindədirlər. Və onlar bu əməliyyatda şirkət edirlər, millətin də ki, gəlirlər savaşlara qatılmaq üçün say-say qatılır və 600 min dənə ordumuzdan sonra mütəxəssis, yeni mütəxəssislər ordumuza qatılır. Əla, mən təkrarən istərdim ki, Seyid Əbdülmalik Bədrəddin Husi başda olmalı. Bütün Yemen halkına, bütün Yemen ordusuna, Yemen cengavarlarına, öz adımdan, öz halkımın adından salam söyleyeyim ve benim salamı olarak çatdırın. Ve isterdim ki bir sual da vereyim ve inşallah bundan sonra belki sizin sualınız oldu. Bu kardeşlerim bütün sualları ben verdim bugün. Yemenli, her hansı bir Yemenli için İran ne demektir? دیگه اول از این برای بار چندم تکرار میکنم سلام گرم ما رو به سید عبدالمالک الحوثی برسانید و سلام گرم ما رو به مردم یمن برسانید اینا افتخار تاج سر ما هستن از نظر یمنی ها امروز ایران چیست؟ از نظر یمنی ها ایران در چه موقعیت میبینن؟ آیا به عنوان کشور دوست، برادر؟ یا کشور به عنوان مسلمان از نظر یمنی ها ایران چطور هست چه کشوری هست چه شرایطی در داخل یمن الان راجع به ایران داره بحث میشه ما ایران و یعنی مردم ایران به عنوان برادران ایرانی میخونیم و اونها شریک این جهاد مقدس به شمار میآوریم و میبینیم که اونها
خیلی به فلسطین کمک کردند، خصوصا در حوزه تسلیحات و کمک مالی، و این کمک اصلا قابل نادیده گرفتن نیست. O çünkü İran bizim kardeşimizdir, böyümüzdür ve bu mukaddes cihatta demek olar ki İran başta gelir ve İran bizden ayrıdır, biz de İran'dan ayrıdır ve İran ki Gazze'ye ve çok silah sursat onlara vermeyle Gazze'ni desteklediği günleri onların orduların yaratmağında ve silah sursat vermeyinde ve bu mukaddes cihatta da İran şirket edip İran bizim biz İran'ı, İran bizi bizden ayrı dövür ve Gazze'nin de yanında kömehli edilir. Bu da bizim bir görevimiz. Ama da ben bir sual, Zal Bey, icazə verirsen. Hani ben buyur, onu demek istedim, buyur. Ayşe Hanım, ben kodam bir sual edeceğim. Xasam, az xidmət Hazreti Ali yaparsam. Az ruzi ki, cəng Gazze şuru şöde, İsrail dər məhməsəyi oftadı, gereftar şöde. اشتباهات محاسباتی اسرائیلی ها باز شدن جبهه های جدید در دریای سرخ و منطقه فشار اسرای خانواده های اسرای داخلی در اسرائیل فشار بین المللی بر اسرائیل بدنام شدن اسرائیل و دفاع جانانه یمن نظر شما در این مورد چیست؟ آیا فکر میکنید اسرائیلی ها تو این مدت میتوانند به جنگشون ادامه بدن با توجه به اینکه الان شرایط بسیار بدی دارن و بعد از اینم یه سوال دیگه دارم در خدمتتون هستم. اجازه بدید من اینو ترجمه کنم بعد برگردیم به شما. من سوالمو سوالشتم که بلیسوز اندی بی اشتباه محاسباتی ندرر سیهونیستلر یمن گزیه ده سواش اشماغا بی نیچه جبهلر اصلده منطقه ده یمن، لبنان، ایران، عراق. Bir de o esirlerin, nehir alınmışların çalan Gazze'nin elinde var. Onların aileleri İsrail'in başına töküldü. Bir fişarat-ı beynelmüleli İsraillerin üstüne töküldü. Bundan soruştum ki, nəzərin nədir ki, bu belə fişaratın olmağa rağmen İsrail bu savaşa nə qədər devam edə bilər? Aya, bu əslan bu savaşa devam edə bilər mi, edə bilməz mi? Təxir mətməz. İsrail təsmimiş bərin ki, surağı ادامه این عملیات هست. اما با این فشارها حتما تأثیر میذاره روی تصمیمات حکومت سیونیستی و ما شاهد این هستیم که اونا رفتن به سراغ پاریس و فرانسه و اونا از اونها خواستند که یه راه حل پیدا بکنند و حتی امریکا رفته سراغ چین که بیاد به سمت یمن و از یعنی بیاد از یمن بخواد که جنگ و عملیاتی که در دریای سرخ انجام میده متوقف کند. دیر او که اسرائیلر özleri bu savaşa devam edebilmeyecekler bunun dünyanın gözünün kabağında açık ve aydındır. Ama o ki bilmeler İsrailler gidipler Fransa'nın yanına ve Amerikalılar gidipler Çin'in yanına ki istəsinlər bu ölkələrdən ki Yəmənlə danışsınlar və buna bir yol tapsınlar, Yəmənlilər bu əməliyyatlarını dayandırsınlar və bizdəki feydən hələ İsraillər bir yol axtarırlar ki nədir bu məhməsənin içindən, nədir bu savaşın içindən qaçsınlar və bilirlər də ki bu savaşı dayandırmaqları, bu savaşdan çıxmaları hükumətlərin, hakimiyyətlərin yıxılmağına mal olacaq. Ayşə Hanım, bir sualı deyə xidmətindərəm. در زمان جنگ یمن ما می دیدیم که 34 کشور به اصطلاح اسلامی از جمله عربستان و امارات و ترکیه تنها کشور اسلامی یمن که امروز در مقابل یک رژیم جعلی اشغالگر داره یمن باشون جنگ می کند 7 سال پیش ائتلافی تشکیل دادن متحد شدن به نام کشورهای اسلامی الان آیا مردم غزه یا مردم این کشورهای عربی در منطقه شما از حاکمان خود نمیپرسند کجاست اون ارتش 34 کشور عربی چرا برای غزه کاری نمیکنند آیا ترکیه اون موقع برای کشورهای عربی برای دلارهای نفتی چابلوسی میکرد و به عنوان اسلام خودش رو یدک میکشید الان کجا هستن؟ اجازه بدید من اینم ترجمه کنم برگردم به شما.
Mən soruşdum Əhməd qardaşımızdan ki, 7 il bundan qabaq 34 ölkə yığışdılar, müttəhid oldular Yəmənin əleyhinə. Yəməni müsəlman ki, bu günləri Seyhunistlərlə savaşır. Onların dırnaq arasında Türkiyə də onların yataqlığını yapırdı. Saudilər, Birləşmiş Ərəb Əmirlikləri, Mısırı, Qətəri, Yordaniyası. İndi soruşurmuram, bu millətlər soruşmurlar. Hardadır və bu İslam ordusu qurulmuşduz deyirdiniz, 34 ölkə var idi. Niyə Qəzziyə bir iş görmürlər? Bunların millətləri də bir demirlər ki, hardadır sizin ordunuz? Niyə bu savaşa bir köməkliyiniz geçmir? Və o zaman da Türkiyə, onların petrol üçün, onların dizlərin yalayan Türkiyə özünü xəlifə bildirdirdi və indi hardadır? İcazə verin, sualının cavabını alım, qaydın xidmətinizi. Zəfər Mədəşim. حتما ملت ها این قضیه رو به خوبی می فهمند و ما دیدیم چجوری در ترکیه مثلا عکس سید عبدالملک رو رفت کردن و در دیوارها زدن و حتی در بیشتر تظاهراتی که در کشورهای اسلامی مثل اردن و غیر اردن اونها از یمن تشکر کردند و قدردانی کردند و حتی در کشورهای غربی اسم یمن رو شنیدیم و صدای مردم در غرب شنیدیم که اونها از عملیاتی که یمنی ها دارن انجام میدن اونها یعنی تشکر کردن و اونها حتی خواستند که یمنی ها دوباره یک کشتی رو بگیرند و از این عملیات زیاد کنند. Deyir, özür ki, siz dediğiniz kimi bilirsiniz, bir Seyyid Bədrəddin Əl-Husinin heykəlini, rəsmini Türkiyənin caddələrindən asırlar. Aynen. Amerikada bin onun rəsmini tutub yabanlarda yerirlər, Avropada yerirlər. Ərəb ölkələri, millətlər, günləri ondan qurur duyurlar müsəlmanlar. Odur ki, hakimiyyətləri qarışa bilmir, amma millətləri tamamən dəstəkləyir və biz yəmənlərdən istəyirlər ki, bu işimizə davam edək. Günləri dünyada Yəmən millətlərinin ürəyinə həqiqətən ürəklərinə girmiş. Bu onu göstərir ki, biz işimizi doğru görürük və görəvimizi yapacağıq və bu da bizim bir vəzifəmizdir. Və bununla da iş, özümüzü bir qurur duyuruq və bu savaşımıza dediyimizin də üstündə durmuşuq, duracağıq da. Əsqınan xidmətçilərimə comanmayınca, yekkənmənmayınca rahpeymayı dəriyim. Defa əz Yəmən, pərçəm Yəmən inşallah dər xətt əvvələn marami bilir. İnşallah. Buyurun. Demek ben öz adımdan, tüm Müslümanlar adımdan. İcaza ver, ben onda bəs bir dənə sual verim bu taraf. Buyurun, buyurun onda. Buyurun. Ayşami, midunet ki dadgahi der lahi Holland anjam şod. Dadgahi ki xeyli zayıf bud. Doruste, in edame mesl cengi Bosni va Serbha که نهایت جنایتکارا خیلی ها زندانی شدن، خیلی ها در زندان مردن و خیلی ها هنوز هستن. و این جنایت دادگاه لاهه که پذیرفت اینجا نسکشی انجام شده، یه جنایت جنگی را قبول کرد و در آینده شاید دو سه سال، چهار سال طول بکشد، ولی از نظر بین الملل، قانون بین الملل این دادگاه رأی اولیش ضعیفه. سرتیپ یحیی سری فرمودند ما با اینکه دادگاه لایه رأی دادگاه لایه خیلی ضعیف است ولی ما با شگرد خودمون با عدالت خودمون جنایت صهیونیستا را خودمون بررسی خواهیم کرد ما با عدالت خودمون قضاوت خواهیم کرد نظر شما چیست اجازه بدید من اینو بگم بهش سوالشتم که بینید حاکم محکمه‌سنده حاکملر قبول ردلر که اسرائیل‌لر بیدن سویکرما جنایته ال اتیبلر و Yəmən ordusunun baş komitanı Sərtib Yəhya Səri dedi ki, Haqəllə məhkəməsinin oyu zəif olmağına baxmayaraq, ədalətli olsaydı, acil, çox belə güclü rəy olmağına baxmayaraq, biz öz ədalətimizlə bu savaşda öz sözümüzü deyəcəyik. Əgər Haqənin məhkəməsi də Əgər öz rəyini versə, biz də öz məhkəməmizlə, öz ədalətimizlə İsrailin cəzasını verəcəyik. Dər xidmət məsələşəm. Bəli, azadıqan dər dünya mi fəhməndi ki,
دادگاه لاهای و سازمان های بین الملل دست امریکا و سونیستا هست و به خاطر همین هیچ امیدی به اونها نداریم. دادگاه لاهای غیر از یک دستبازی در دست امریکا و سونیستا نیست و ما هم این چیزی رو به خوبی میفهمیم و به همین خاطر به جای دادگاه لاهای ما عدالت الهی داریم که به نصرت مستضعفین محکوم یعنی برقرار میشه و اونها این اجرا رو داریم انجام میدیم و تطبیق میدیم. Deyir ki, baxmayaq ki, Haqa məhkəməsi Amerikanın əlində bir alətdir, bir səhvimizlərin əlində bir alətdir, deyir, amma bizim özümüzün ədaləti ilahimiz vardır. Biz də o ədaləti ilahimiz ilə biz bu səhvimizləri, buyurları, bu davanı özümüz məhkəmə eləyib və özümüz özlərinin cəzasına yetişdirəcəyik. Və bilirik ki, o Haqa məhkəməsidir, Avropa məhkəmələridir. Bunlar Amerikalılarla səhvimizlərin əlində işgal olunmuş bir məhkəmədir. Amma bizdə də bir dənə ədaləti ilahi var. Biz öz ədaləti ilahimizin qanuna, qaydasına baxıb onunla hakimliyimizi və qərarımızı verəcəyik. Azərbaycan həmin zəbana da növdə hüquq bəşər və ima bir hava rəftə. Və ma alan mi bilim ki, cəngi ki, dər qəzə tifaq miyifdə və cinayət hay ki, اسرائیل و امریکا مرتکب میکنه در غزه هیچ جایی ندیدیم و حتی اونها به اینها هیچ توجهی نمیکنن و بلکه بالعکس یعنی وزیر امور خارجی امریکا میگه هیچ انسان مدنی و که سلاح ندارد ما ندیدیم که کشته شده در فلسطین و اینها دارن مسخره میکنن دارن این کشته‌های جمعی رو مسخره میکنن دارن این خونها رو مسخره میکنن و به همین خاطر ما میگیم که دخالت انسانی همین که در یمن دیده شده وقتی یمن وارد این جنگ شد و بر علیه کشتی‌های اسرائیلی و آمریکایی وارد عملیات شدن این دخالت انسانی و این حقوق بشر و یمنی ها همه راه های تجاری جهانی و همه حقوق بشر واقعی هست. دیر او جنه کمین که بیز به یمن اردوسو ساواشا گرممشتی و اسرائیلین جمعلری راحتلیقلا گدیدی امریکالار دنیانین گوزونه باخیب یالان دیردیلر انسانلاری لاغا چوریردیلر خیر فلسطینده بیر سیویل ملت اولمیری فلسطینده بیر بله بیر شی یوختو. Amma o gün ki biz gəldik Qızıl dənizdən gəmilərinin qabaqlarını aldıq Amerikalıların o zaman etirazı çıxdı. İnsanların ölməyinə bunların etirazları yox idi. Amma öz silah-sursatları, malların getməyinə bunlar etiraz elədilər. O ki dünyada insan haqları, zatları demək bir şey yoxdur. Bunlar hamısı yalandır və Qəzzə bir dəfə də bunu göstərdi ki bunların mənafəsi, gəlirləri mühümdür. İnsan haqları bunların heç uğrunda deyil. Və odur ki, bəbədə göstərdi, Amerikalıların, neçənci, Avropalıların, insan haqlarının və batinlərin, içərlərin, üzlərin göstərdi dünyaya ki, bunlara insan ölümü zadı belə çox belə mühümdür, bunların hədəf gəlirləridir. Çox sağ olun, mən öz adımdan, ümumiyyətlə Rusiyada yaşayan bütün əhl-i-beyt sevərləri adından, öz xalqım adından, tanışlar adından, Yemen xalqına, Yemen cəngavərlərinə və ümumiyyətlə siz əzizlərə öz minnətdarlığımı bildirirəm ki, bugünkü bu çətin gündə vaxt tapıb bizim suallarımıza cavab verdiniz. Allah təala sizdən razı olsun, həm də ki, Həbib qardaşdan razı olsun ki, bizim üçün bu gözəl dildə tərcümə elədi və başa düşməyənlər başa düşdülər. Çox sağ olun. Sizləri bağrıma basıram, öpürəm. Şun fərmudən ki, mən Mamu Səlmunayi tərəfdaranı Əhl-i Beyt dər, Diyar-i Qorbət dər Rusiyyə, Dağıstan, Azərbaycan, Taliş, Təbəristan, həmi dər kənarı bəradəranı Yəməni həstin, dəsti gərm şumara mi fəşarim, amadi fərman şuma bəraya cəhad həstin,
شما تنها نیستید، ما در کنار شما هستیم و در این روزهای پرشلوغ شما وقتی برای ما گذاشتید که مصاحبه انجام بدیم و مسلمانان طرفداران اهل بیت در خاک روسیه، داغستان، آذربایجان که گفته های میدانی شما را از جنگ خبردار بشن، من از شما صمیمانه تشکر میکنم. دست قشنگ صورت ماه شما را میبوسم. منم خیلی سپاسگزارم شما، خیلی افتخار میکنم و به همه مردم آذربایجانی و دوستان که این حس رو دارند، ما خیلی از شما ها قدردانی میکنیم. من ده سیزنن غرور دویرم، بیر کارداشوز olarak سیزنن غرور دویرم که bizlere üresiz, bizlere dayaksız, biz sizi, siz de bizdensiniz ve biz sizden çok gurur duyuyoruz. Hamuzdan samimane teşekkür ederim. Allah sizi korusun. Ve ben son sözümü tamaşaçılara hatırladıram ki, bugünkü müsahibim Yemen'in en meşhur kanalı olan El Mesire kanalının muhbiri Ahmet El Şami'di. Sağ olun, gelen söhbetlerimiz için. Hay mironimon, ozod vatan.